Nizami Gəncəvi ilində mərkəzində insanpərvərliyin dayandığı dəyərləri dünyaya yaymağa çalışacağıq. Bunu Reala açıqlamasında Nizami Gəncəvi Beynəlxalq Mərkəzi Himayəçilik Şurasının sədri Elnur Əliyev deyib. O bildirib ki, Azərbaycan mədəniyyətini Nizaminin gözü ilə dünyaya nümayiş etdirmək qarşıda dayanan əsas məsələlərdən biridir. Biz yani biz istəyirik ki, özellikle xarici ölkələrdə biz Azərbaycan mədəniyyətini nizami gözünlə göstərək, nizaminin dəyərlərlə göstərək. Biz mədəniyyət böyük bir məfhumdur. Əslində mədəniyyət dəyərlər bir toplumudur. Amma biz bir şəxsin misalında bunu göstərəndə bu daha konkretləşir və millətin və hər hansı bir xalqın mədəniyyətinin mənbəyi kimi biz Nizami Gəncəvini bir nümunə olaraq göstərmək istəyirik və dediyim ki, bu nizaminin fəlsəfəsinin ortasında insanpərvərlik durur, tolerantlıq durur, multikulturalizm durur və biz də göstərmək istəyirik ki, Azərbaycan xalqı məhz bunun üzərində tərbiyə olunub və bunun da nümunəsi kimi də biz Nizaminin əsərlərindən müxtəlif istiqamətlər üzrə bir platformalar hazırlayırıq. Məsəl üçün Nizaminin sülh və ədalətlə əlaqədar bir baxışı var. Və biz bununla da əlaqədar alimləri bir araya gətiririk və özəlliklə biz çalışırıq ki, bu rəqamlara, Nizaminin bu özəlliyini yalnız Azərbaycan alimləri danışmasın, bunu xarici alimlər danışsın və bu xarici beynəlxalq bir rəy kimi formalaşsın və sonra biz bu rəyi də müxtəlif beynəlxalq tədbirlərdə artıq yalnız Azərbaycanın və ya Azərbaycan alimlərinin gəldiyi bir nəticə olaraq yox, beynəlxalq alimlərin gətirdiyi bir nəticə olaraq yaymaq istəyirik. Elnur Əliyevin sözlərinə görə, mərkəzin qarşısında dayanan digər tapşırıqlardan biri BMT tərəfindən elan edilmiş 17 dayanıqlı məqsədin məhz nizami irsinə aid olduğunu dünyaya sübut etməkdir və bu yöndə xüsusi layihə həyata keçirilir. Biz deməli BMT çərçivəsindən dayanıqlı inkişaf məqsədləri bir proqram var və hətta bu ili 2021-ci il BMT tərəfindən yaradıcı sənaye mədəniyyəti baxımından dayanıqlı inkişaf məqsədlərinə bağlı bir il elan olunub və bu dayanıqlı inkişaf məqsədləri dünyanın bugün insanlığın qarşısında duran 17 problemini müəyyənləşdirib və 17 problemdən əlaqədar bir qarşıda məqsəd qoyub. Və biz də bu Nizaminin biz mərkəz olaraq əslində bizim əsas məqsədlərindən biri Nizaminin fəlsəfəsinin, Nizaminin yanaşmasının, dəyərlərinin bu gün aktual olmasını göstərməkdir. Qeyd edək ki, Azərbaycan Respublikası Prezidentinin 5 yanvar 2021-ci il tarixli müvafiq sərəncamına əsasən 2021-ci il Azərbaycanda Nizami Gəncəvi ili elan edilib.